Siz bugün Azərbaycan Respublikasının Baş Prokuroru vəzifəsinə təyin edilirsiniz. Ümid edirəm ki, bu yüksək etimadı doğruldacaqsınız. Siz prokurorluq orqanlarında 30 ildən çoxdur ki işləyirsiniz. Hələ Sovet dövründən bu işə başlamışsınız. Və son 6 il ərzində Azərbaycan Respublikasının Baş Prokurorunun müavini vəzifəsində çalışırsınız. Ümid edirəm ki, əldə edilmiş təcrübə sizə imkan verəcək ki, prokurorluq orqanlarının işinin təkmilləşdirilməsi istiqamətində və islahatların dərinləşməsi istiqamətində nəticələr əldə edilsin. Bütün sahələrdə olduğu kimi, prokurorluq orqanlarında da daha geniş, miqyaslı islahatlara ehtiyac var. Bugün Azərbaycanın hər sahəsində islahatların nəticələri vətəndaşlar tərəfindən yüksək qiymətləndirilir və islahatlar yeniləşmə deməkdir, yeni yanaşma deməkdir, müasir şəraitə uyğunlaşma deməkdir və biz islahatları aparmaqla ölkəmizi gücləndiririk və ölkəmizin gələcək dayanıqlı inkişafını şərtləndiririk. Tərəqqi islahatlarsız mümkün deyil. Ona görə hüquq-mühafizə orqanlarında da digər sahələrdə olduğu kimi islahatlara böyük ehtiyac var və ümid edirəm ki, Azərbaycan Respublikasının prokurorluğu bu islahatların aparılmasında uğurlar qazanacaq. Bugün siyasi sahədə çox geniş miqyaslı islahatlar aparılır. Deyə bilərəm ki, müstəqillik dövründə miqyasa görə və nəticəyə görə bugünə qədər islahatların bu səviyyədə aparılması müşahidə edilmirdi. Hakimiyyət tərəfindən təklif edilmiş siyasi diyaloq demək olar ki, baş tutur və artıq bu diyaloqun ilkin müsbət təzahürlərini biz görürük. Demək olar ki, ölkəmizin bütün əsas siyasi qüvvələri bu diyaloqa qoşularaq buna öz müsbət münasibətini bildirmiş və beləliklə hesab edirəm ki, növbəti illərdə siyasi sahədə siyasi sistemin təkmilləşdirilməsi, müasirləşdirilməsi, Azərbaycanda siyasi münasibətlərin sağlam zəmində qurulması işində önəmli addımlar atılacaqdır. Bir daha bildirməliyəm ki, Azərbaycanda heç kim öz siyasi baxışlarına, siyasi mənsubiyyətinə, siyasi fəaliyyətinə görə təqib edilməməlidir. Eyni zamanda iqtisadi islahatlar aparılmadan ölkəmizin dayanıqlı inkişafı mümkündür. Və mən hələ bir neçə il bundan əvvəl demişdim ki, biz post-neft dövrünə hazırlaşmalıyıq. Və əslində post-neft dövrü artıq göz qabağındadır. Çünki neft bazarlarında müşahidə olunan böhran demək olar ki, bütün neftlə zəngin olan ölkələrin gəlirlərinə çox mənfi təsir göstərmişdir. Ona görə bizim əsas məqsədimiz qeyri-neft sektorunun inkişafıdır və bu istiqamətdə əldə edilmiş nəticələr məhz islahatlara söykənir, aparılan islahatların nəticəsidir. Məhz şəffaflıq, dürüstlük və islahatlar nəticəsində keçən il büdcə daxil olmalarının həcmi proqnozdan əlavə 1 milyard manat artmışdır və bu vəsait böyük dərəcədə imkan vermişdir ki, bir çox sosial layihələr icra edilsin. Bu ilin birinci rübünün yekunları göstərir ki, pandemiyaya baxmayaraq iqtisadi artım var. Düzdür, çox kiçik rəqəmlərlə ölçülür, 1.1%. Ancaq bu yaxınlarda Avropa Yenidən Qurma və İnkişaf Bankının rəhbərliyi ilə keçirdiyim görüş əsnasında məlum oldu ki, bir çox ölkələrdə indi iqtisadi tənəzzül müşahidə olunur. Bizdə də bu istisna edilmir, çünki pandemiya ölkə iqtisadiyyatına çox böyük mənfi təsir göstərmişdir. Ancaq hər halda birinci rübün yekunları göstərir ki, iqtisadiyyat 1.1%,
Gayri neft iktisadiyatımız ise 3 faizden çok artmıştır. Bütün bunların esas sebebi aparılan islahlar ve bu bize imkan verir ki sosyal sahede çok geniş miqyaslı programlar icra edilsin. O cümleden keçen il 4.2 milyon insanın sosyal vəziyyəti, minimum əmək haqları, minimum pensiyaları, müavinətlər əhəmiyyətli dərəcədə artmışdır. Və bu il bu istiqamətdə koronavirusa görə əlavə addımların atılması təmin edilmişdir və bir daha bu addımlar göstərdi ki, bizim siyasətimizin mərkəzində Azərbaycan vətəndaşı dayanır. Prokurorluq orqanları üçün də bu əsas məqsəd həmişə bütün işlərdə əsas amil kimi dəyərləndirilməlidir. Kadr islahatları aparılır və kadr islahatları imkan verib ki, yeni peşəkar, bilikli, müasir kadrlar önə çəkilsin, onlara önəmli vəzifələr havalə edilsin və hesab edirəm ki, bu da zamanənin tələbidir. Çünki bugün müasir dünyada siyasi, iqtisadi sahədə, beynəlxalq müstəvidə müasir yanaşmalar olmalıdır. Yüksək keyfiyyətli təhsil almış gənc kadrların həm hökumətdə, həm prezident administrasiyasında, parlamentdə və digər qurumlarda təmsil olunması bizim şuurlu seçimimizdir. Təbii ki, təcrübəli kadrlarda öz biliklərini gənc nəsillə də bölüşməlidir. Belə olan halda təbii ki, hüquq mühafizə orqanlarında da daha geniş miqyaslı islahatların aparılması başlıca şərtdir. Və burada sizin üzərinizə böyük vəzifə düşür və ümid edirəm ki, siz bu vəzifənin öhdəsindən gələcəksiniz. İlk növbədə qanunun aliliyi tam təmin edilməlidir və ədalətli cəmiyyətin qurulması üçün qanun aliliyi başlıca şərtdir. Əfsuslar olsun ki, hələ də biz tam istədiyimizə nail olmamışıq. O cümlədən hüquq mühafizə orqanları tərəfindən bəzi hallarda qəbul edilmiş qərarlar qanunlara bəzi hallarda ziddir. Sosial ədaləti pozur, insanları haqlı olaraq narazı salır və beləliklə ümumi işimizə böyük ziyan vurur. Bunun səbəblərindən biri qeyri-peşəkarlıq ola bilər, ancaq bəzi hallarda bunun arxasında hansısa maraqlar dayanır, şəxsi təmənna dayanır və bugün bütün hüquq mühafizə orqanlarının əməkdaşları və rəhbərləri məni eşidir və onlar üçün mənim sözlərim əsas göstəriş olmalıdır ki, Azərbaycanda hüquq mühafizə sistemində islahatlar dərinləşsin və qanunun aliliyi təmin edilsin. Kadrların peşəkarlığı da daim diqqət mərkəzində olmalıdır və bu məsələ ilə siz ciddi məşğul olmalısınız. Həm bugün fəaliyyətdə olan kadrların peşəkarlığının təkmilləşdirilməsi üçün əlavə tədbirlər görülməlidir. Yeni prokurorluq orqanlarına qəbul olunacaq işçilər yüksək peşəkarlığa malik olmalıdırlar. Eyni zamanda bu vacib amillə bərabər dövlətçiliyə sədaqət prinsipləri də həmişə üstün olmalıdır. Çünki bugün müstəqil dövlətimizin uğurlu yaşaması və möhkəmlənməsi ilk növbədə dövlətçiliyimizin möhkəmləndirilməsi ilə bağlıdır və biz elə etməliyik ki, Azərbaycan bundan sonra da uğurlu inkişaf etsin, müstəqilliyimiz daim möhkəmlənsin və əlbəttə ki, istənilən sahədə kadrlar dövlətə, xalqa bağlı olmalıdırlar, vətənpərvər olmalıdırlar və onlar üçün dövlət maraqları hər şeydən üstün olmalıdır. Digər vacib vəzifələrdən biri korrupsiya və rüşvətxorluğa qarşı mübarizədir. Bu istiqamətdə hesab edirəm ki, prokurorluq orqanları daha fəal iş aparmalıdırlar.
Bu xoşa gəlməz hallara qarşı Azərbaycanda çox ciddi mübarizə aparılır. Dəfələrlə mən öz fikirlərimi bu məsələ ilə bağlı bildirmişdim və bütün məmurları, bütün dövlət məmurlarını xəbərdar etmişdim. Və hətta demişdim ki, əgər hansısa dövlət məmuru öz işində düzəlişlər edə bilmirsə, yaxud da ki, istəmirsə, qoy özü könüllü şəkildə dövlət işindən istifa versin. Amma əfsuslar olsun ki, bəziləri üçün mənim sözlərim dərs olmadı və bunun nəticəsində indi dövlət təhlükəsizlik xidməti artıq bir neçə əməliyyat keçirərək rüşvətxorları, yüksək vəzifə sahiblərini ifşa etdi və onlar artıq cinayət məsuliyyətinə cəlb edilmişdir. Akstafa, Biləsuvar, Yevlax, Neftçala rayonlarının icra başçıları həbs edilmişdir. İctimaiyyətə bu məsələ ilə bağlı ətraflı məlumat verilmişdir və bundan sonra da ətraflı məlumat veriləcəkdir. Eyni zamanda bu yaxınlarda Binəqədir rayonunun bələdiyyə sədri saxta icazə satmaqda ittiham olunub və əşyai dəlillə saxlanılıb. İsmayıllı rayonunun şəhər üzrə nümayəndəsi yardımın mənimsənilməsi ilə məşğul olmuşdur və kasıb adamlara göndərilən yardımı özünə götürmüşdür. Həbs edilmiş icra başçılarının istintaqı gedir. Ancaq bugün nümayiş etdirilən video kadrlar onu göstərir ki, rüşvətxorluq bu adamlar üçün əsas prinsip olmuşdur. Yəni bütün adiyyəti qurumlar bir qayda olaraq hər ay icra başçılarına və icra hakimiyyətinin digər nümayəndələrinə rüşvət verməli olmuşlar və əfsuslar olsun ki, belə xoşa gəlməz hallar digər rayonlarda da vardır. Bu haqda məlumat var və bir də demək istəyirəm ki, məsuliyyətdən heç kim boyun qaçırmayacaq. Heç kim qanundan üstün deyil və əgər kimsə fikirləşir ki, onun yaxınları, tanışları, qohumları, yüksək vəzifəli dostları onlara kömək edəcəklər, səhv edir. Qanun qarşısında hamı bərabərdir və korrupsiya və rüşvətxorluq Azərbaycan cəmiyyətində olmamalıdır. Hər halda biz çalışmalıyıq ki, bu korrupsiya və rüşvətxorluq üçün meydanı daraldaq həm inzibati yollarla, institusional üsullarla, eyni zamanda cəza tədbirləri də tətbiq olunur və tətbiq ediləcəkdir. Ona görə bu 4 rayonda hansı ki icra başçıları həbs olunub, orada işlər geniş təhlil edilməlidir. Artıq dünən mənə məlumat verildi ki, Biləsuvar rayonunda həbs edilmiş icra başçısı bir neçə insanın torpaq sahəsini onların əlindən alıb və bu vətəndaşlar mənə açıq şəkildə müraciət etmişlər və dərhal göstəriş verildi ki, bu məsələ araşdırılsın və əgər bu siqnal özünü təsdiqləsə, bu torpaqlar həmin vətəndaşlara qaytarılmalıdır. Ona görə prokurorluq orqanları bu işlərdə fəal olmalıdırlar və bugün bu ağır dövrdə verilən ərzağı uğurlamaq, fəhlələrə nəzərdə tutulmuş maaşı öz cibinə qoyaraq mənimsəmək həm cinayətdir, həm böyük vicdansızlıqdır. Bu vəsaiti ayırırıq ki, bugün özünə iş tapa bilməyən insan heç olmasa minimum əmək haqqı səviyyəsində işlə təmin edilsin. Bu işlər ictimai işlərdir və bu yolla biz insanları işlə təmin edirik. Əgər birinci mərhələdə haradasa 30 min iş
yeri yaradılmıştırsa, hal-hazırda ben gösteriş vermişim ki onların sayı 90 bine çatsın. Ancak birinci mərhələdə bu vəsaitin paylanılması icra başçıları tərəfindən həyata keçirilirdi. Ve burada mövcud olan nəzərəsizlik ve korrupsiya halları bir çox insanları bu faktik olarak dövlət tərəfindən verilən yardımdan məhrum etmişdir. Bu vicdansızlıqdır. Buna başqa ad vermək olmaz. Bugün artık biz nəzarəti gücləndirmişik və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə də tapşırıq verildi ki, onlar bu işlərdə nəzarəti gücləndirsinlər. Ancaq buna baxmayaraq yenə də həbs edilmiş icra başçılarının, icra nümayəndəsinin iş otaqlarından, onların ciblərindən həmən o kasıb insanlara çatacak kartlar yüze çıkıyor. Buna göre bu ve diğer hallara karşı mübarize çok ciddi olmalıdır. Pandemi ile alakadar bugün Azerbaycan devleti bütün resursları seferber edip ilk növbede vatandaşları korumak için, onlara hayatını, sağlamlığını korumak için elinden geleni edir. Gece gündüz bütün adiyeti qurumlar işleyir. Operativ qərargah, bütün adiyyatı qurumlar. Əsas birinci bizim hər gün birinci və günün axırında sonuncu bizim işimiz bu məsələ ilə bağlı məşğul olmaq. Nə qədər adam xəstələndi, nə qədər adam sağaldı, neçə nəfər xəstəxanalara yerləşdirildi, onların vəziyyəti necədir, ağır vəziyyətdə olan vətəndaşların vəziyyəti necədir, onların sağalma şansları, gecə gündüz bununla biz məşğul oluruz. Dövlət, ictimai təşkilatlar, ilk növbədə Heydər Əliyev fondu, ayrı-ayrı sahibkarlar, ayrı-ayrı imkanlı adamlar öz təşəbbüsü ilə gedirlər, kasıb insanlara əl tuturlar. Və bu yardımı mənimsəmək, buna nə ad vermək olar? Bu yaxınlarda Heydər Əli fondu tərəfindən göndərilmiş ərzaq paylarını da aparıb öz qohumlarının evlərində saxlayırlar ki, sonra onları satsınlar. Biz buna göz mü yumacaq? Belə adamlar ən ciddi cəzaya layiqdir. İndi dünya liderlərinin bir çoxu qeyd edir ki, pandemiya müharibədir. Bəli, mən bu tezislə razıyam. Və əgər indiki şəraitdə bunlar özlərini belə aparırlarsa, onda bundan daha ağır vəziyyət yaranarsa, bunlar nə edəcək? Bunun bir adı var, vicdansızlıq və həyanət. Ona görə bundan sonra bu ünsürlərə qarşı mübarizə daha ciddi aparılmalıdır. Biz 900 min insanın, dövlət sektorunda işləyən insanın əmək haqqını tam ödəyirik o sektorlar ki, dövlət sektoruna aid. 600 min özəl sektor nümayəndəsi, o cümlədən mikro sahibkar, hansı ki bu sahələr, onların çalışdıqları sahələr daha çox pandemiyaya görə zərər çəkib. Onların əmək haqqının əhəmiyyətli hissəsini ödəyirik. 600 min az təminatlı təbəqəyə aid olan, o cümlədən işsizlər və o cümlədən qeyri-formal məşğulluqla məşğul olanların vəsaitini ödəyirik. Biz hər bir vətəndaşa kömək eləmək istəyirik. Hər bir vətəndaşa və icra başçısının, digər mərkəzi və yerli icra orqanlarının rəhbərlərinin vəzifəsi budur. Hər bir icra başçısı vəzifəyə təyin olunanda ona mənim əsas sözlərim odur ki, get vətəndaşlara xidmət elə, get vətəndaşlarla bir yerdə ol, təmiz işlə, rüşvət alma, vətəndaşları incitmə, köməkli göstər, eyni zamanda sahibkarlara köməkli göstər, onların malını onların əlindən alma, onların fəaliyyətindən özüvə pay istəmə. Hər birinə bu sözləri deyirəm. Bu məsələ ilə bağlı
Bizim mövgeyimiz bir manalıdır. Korrupsiya və korrupsiyonerlərə qarşı amansız mübarizə aparılacaq. Və onu da bildirməliyəm ki, bu hallar təkcə yerli icra orqanlarında müşahidə edilmir. Mərkəzi icra orqanlarında da belə hallar var, belə siqnallar var. Bu siqnallar araşdırılır. Mərkəzi icra orqanlarında, bəzi nazirliklərdə verilən məlumata görə hələ bu siqnallar araşdırılır. Vəzifəyə bəzi hallarda təyin olmaq üçün insanlardan rüşvət tələb edilir. Bu cinayətdir. Bu bizim cəmiyyətimizin əsaslarını sarsıdan addımlardır, çirkin addımlardır. Pul verib vəzifəyə gələn adam nə edəcək ilk növbədə? Çalışacaq ki, o pulun əvəzini çıxsın. Haradan bunu çıxacaq? Ya haradansa dövlət malını oğurlayacaq, ya da ki, əgər imkanı olacaqsa, insanlardan pul tələb edəcək. Biz bunu dəfələrlə görmüşük. Bax, bu sadaladığım rayonlarda səhiyyə, təhsil, mədəniyyət sahəsində kütləvi şəkildə vətəndaşlardan pul yığılır, valideynlərdən pul yığılır, hər məktəb direktorundan pul yığılır. Rayon mərkəzi həstəxanasının baş həkimindən icra hakimiyyətinə pul verir. O da öz növbəsində bütün şöbələrdən hər ay haqq yığır. Bütün bələdiyyələr icra hakimiyyətinə aylıq pul verir. Biz bu hallara qarşı amansız mübarizə aparacaq. Və haqq da bizim tərəfimizdədir. Və bütün bu ifşa edici görüntülər hər bir Azərbaycan vətəndaşında haqlı olaraq ikrah hissi doğurur. Və eyni zamanda mənə ünvanlanan yüzlərlə, minlərlə məktubda bizim bu addımlarımıza böyük dəstək göstərilir. Ona görə prokurorluq orqanları bu işdə ön sıralarda olmalıdır və qanunun aliliyini təmin etməlidir. Mən ümid edirəm ki, sizin iş təcrübəniz və peşəkarlığınız imkan verəcək ki, mənim bu göstərişlərimin icrası təmin edilsin. Prokurorluq orqanlarının işçiləri bundan sonra da vətənə layiqətlə xidmət etsinlər və bütün hüquq mühafizə orqanları elə çalışsın ki, həm vətəndaşlar, ictimaiyyət onların işindən razı olsun, eyni zamanda dövlətin maraqları təmin edilsin, eyni zamanda qanunun aliliyi təmin edilsin. Mən bugün sizi təyin edirəm və ümid edirəm ki, bu yüksək etimadı siz doğruldacaqsınız. Çox sağ olun, möhtərəm cənab prezident. Möhtərəm cənab prezident, ilk öncə mənə icazə verin. Mən sizə mənə bu etimad göstərdiyinizə görə, bu mühüm dövlət postuna layiq gördüyünüzə görə, bu vəzifəyə təyin etdiyinizə görə öz dərin təşəkkürümü bildirirəm. Prokurorluq orqanları doğrudan da dövlət quruculuğunda, dövlət idarəçiliyində çox mühüm bir adamdır. Prokurorluq orqanlarının dövlət idarəçiliyində yerini Ulu Öndər Heydər Əliyev müəyyən etmişdir. Ulu Öndər Heydər Əliyev qeyd etmişdir ki, prokurorluq dövlətin əsas sütunlarından biridir. Bu doğrudan da belədir. Və daim prokurorluq orqanları Ulu Öndər Heydər Əliyevin diqqət və qayğısı ilə əhatə olunmuşdur. Və onun rəhbərliyi ilə prokurorluq, müstəqil Azərbaycan prokurorluğu öz mühüm inkişaf yolunu keçmişdir. Məhz onun müvafiq sərəncamı ilə prokurorluq orqanlarının müstəqil Azərbaycan prokurorluğunun peşə bayramı bir oxuyar günü hər il biz qeyd edirik. Möhtərəm cənab prezident, və sizin 2003-cü ildə Azərbaycan xalqı tərəfindən ölkə prezidenti seçildikdən sonra prokurorluq orqanlarında yenə də daim diqqət və qayğınızla əhatə edilmişdir. Və prokurorluq orqanlarında bu gün doğrudan da çox kifayət qədər peşəkar kadrlarla vətənə, dövlətə xidmət edən, dövlətə sadaqətli olan kadrlar vardır. Və bu sizin rəhbərliyiniz altında prokurorluq orqanlarında həyata keçirilmiş mühüm islahatların
islahatların nəticəsidir. Sizin rəhbərliyiniz altında digər sahələrdə həyata keçirilən islahatlarla yanaşı prokurorluq orqanlarında da bu islahatların aparılması çox zəruridir. Və ötən ildən siz artıq məhkəmə hüquq islahatları barədə müvafiq fərman imzalamışsınız və bu istiqamətdə işlər davam edir və bu baxımdan da mən hesab edirəm ki, məhkəmə hüquq sisteminin tərkib hissəsi olan prokurorluqda islahatların aparılması xüsusi önəm kəsb edir. Və siz tamamilə düzgün qeyd etdiniz və hal-hazırda həyata keçirilən post-neft dövründə həyata keçirilən islahatlar birinci növbədə əhalinin rifahının yaxşılaşmasına, hər bir Azərbaycan vətəndaşının gündəlik həyatının yaxşılaşmasına xidmət edir. Prokurorluq orqanlarının fəaliyyət dairəsi doğrudan da genişdir. Prokurorluğun əsas fəaliyyət istiqamətlərindən biri də təbii ki, ağır cinayətlərə, dövlətə, dövlətçiliyə qarşı yönələn bütün daxili və xarici təhdidlərə qarşı amansız mübarizədir. Bu sahədə təbii ki, prokurorluq orqanları digər dövlət qurumları ilə sıx birbaşa həm dövlət təhlükəsizlik xidməti, həm daxili işlər nazirliyi və digər müvafiq dövlət qurumları ilə sıx əlaqədə işləməlidirlər. Möhtərəm cənab prezident, xüsusi olaraq siz qeyd etdiniz korrupsiyaya qarşı mübarizə sahəsindən bağlı. Siz artıq Azərbaycan prezidenti seçdikdən sonra bu sahədə korrupsiyaya qarşı mübarizə sizin həyata keçirdiyiniz islahatların, həyata keçirdiyiniz siyasətin ən mühüm tərkib hissəsi olmuşdur. Məsələn, bu dövrdə Azərbaycan Respublikası bütün beynəlxalq bu sahədə təşəbbüslərə qoşulmuş, həm Avropa Şurasının, həm Birləşmiş Millətlər Tarşının bütün bu sahədə mövcud konvensiyalara qoşulmuş və bu sahədə institusional tədbirlər həyata keçirilmiş, müvafiq qurumlar yaradılmışdır və korrupsiyaya qarşı mübarizə baş idarəsi də bu sahədə ixtisaslaşmış cinayət təqibi orqanı kimi yaradılmışdır. Və sizin 2013-cü ildə prokurorluğun peşə bayramı günü ərəfəsində korrupsiyaya qarşı mübarizə baş idarəsinin yeni tikilmiş binasının açılışında iştirak etməsi tam əminliklə deyirəm ki, prokurorluq orqanlarında xüsusi olaraq ruh yüksəkliyi yaratmışdır. Və sizin gənc prokuror əməkdaşları qarşısında həmin vaxt çıxışınız hər bir prokurorluq əməkdaşının bu gündə xatirindədir və onlar bunu böyük fərəh hissi ilə, qürur hissi ilə daim qeyd edirlər. Biz bu sahədə prokurorluq orqanlarında bu islahatları davam etdirməliyik. Kadr islahatları doğrudan da bu çox bir vacib məsələdir və hesab edirəm ki, bu sahədə biz öz fəaliyyətimizi davam etdirəcəyik. Əgər zərurət yaranarsa, təhlillər aparılmalıdır təbii ki və zərurət yaranarsa prokurorluğun həmçinin struktur qurumlarının fəaliyyəti təhlil edilməlidir, baxılmalıdır və bu sahədə də hesab edirəm ki, bizim mütələqi adımlar atmalıdır. Və sizin tapşırığınızla, sizin göstərişinizlə prokurorluq orqanları daim beynəlxalq qurumlarla da əməkdaşlıq etmişdir. Burada həm beynəlxalq qurumlar və eyni zamanda digər ölkələrin prokurorluq və antikorrupsiya qurumları ilə daim mütəmadi əlaqələr keçirmişdir. Təbii ki, bu sizin siyasi iradənizə uyğun həyata keçirmişdir və bu da daim biz fəaliyyətimizdə ən qabaqcı təcrübəni sizin prokurorluq orqanları əməkdaşı qarşısında çıxışı zamanı qeyd etdiyiniz kimi öyrənilməlidir və eyni zamanda bizim öz gündəlik fəaliyyətimizdə tətbiq edilməlidir. Möhtərəm cənab prezident, siz qeyd etdiniz koronavirus pandemiyası ilə bağlı mübarizə ilə bağlı və Azərbaycan dövləti sizin siyasi rəhbərliyinizlə Mehriban xanımın gündəlik bu sahədə diqqət və qayğısı nəticəsində təbii ki, bu sosial bu bəlanın bayaq qeyd etdiyiniz kimi bu bir müharibədir. Bu qədər Azərbaycan Respublikası digər ölkələrlə, hətta mən qabaqcı ölkələrlə müqayisədə Azərbaycan Respublikası demək olar ki, bu mühüm problemi artıq arxada qoymaq qoymaq üzrədir və ümid edirik ki, bu belə də bu istiqamətdə davam edəcəkdir. Möhtərəm cənab prezident, icazə versəniz, bir daha mən sizə bu çox məsul dövlət vəzifəsinə məni layiq bildiyiniz üçün sizə bir daha dərin təşəkkürümü bildirirəm və sizi mən tam əmin etmək istəyirəm ki, prokurorluq orqanları bundan sonra da daim Heydər Əliyev prinsiplərini dövlətçiliyə, dövlətə, öz xalqına xidmət edəcəkdir. Bir daha təşəkkür edirəm. Sağ olun sizə, uğurlar arzulayıram. Sağ olun.